Bu gün beynəlxalq əlillər günüdür. Elə biz də bu gün efirimizi bu mövzu ilə davam etdiririk. Muxtar Respublikada həyata keçirilən sosial-iqtisadi islahatlar məhdud fiziki imkanlı şəxslərin rifahını artırıb, onların tibbi və sosial reabilitasiyasının davamlılığını təmin edib. Müvafiq kateqoriyadan olan şəxslərin mənzil məşə şəraitinin yaxşılaşdırılması, onlara pulsuz mini avtomobillərinin verilməsi, məşğulluq imkanlarının yüksəldilməsi, habelə istedadlı sağlamlıq imkanları məhdud şəxslərin maddi və mənəvi cəhətdən dəstəklənməsi təhsilə cəlb və ümumiyyətlə cəmiyyətə inteqrasiyası daim diqqət mərkəzindədir. Bugün sosial müdafiəyə ehtiyacı olan vətəndaşlar dövlətimizin himayəsində tam təminatındadırlar. Aparılan uğurlu sosial-iqtisadi islahatlar nəticəsində Muxtar Respublikada əlil vətəndaşların sağlamlıqlarının qorunması, reabilitasiyası, tibb və sosial məişət xidməti ilə təmin edilməsi diqqət mərkəzindədir. Bu kateqoriyadan olan şəxslərin mənzil məişət şəraitinin yaxşılaşdırılması, onların minik avtomobilləri və texniki bərpa vasitələri ilə təmin edilməsi, təhsil və məşğulluq imkanlarının yüksəldilməsi, istedad və bacarıqlarının inkişaf etdirilməsi, habelə asidə vaxtlarının səmərəli təşkili üçün məqsəd yönlü tədbirlər həyata keçirilir. Hazırda tənha ahıl və sağlamlıq imkanları məhdud 235 şəxsə evlərində sosial məişət xidməti göstərilir. Onların zəruri sosial problemlərinin həlli və vaxtaşırı tibbi müayinədən keçmələri təmin edilir. Bununla yanaşı sağlamlıq imkanları məhdud şəxslərin tibbi və sosial reabilitasiyası məqsədi ilə cari il ərzində uşaq bərpa mərkəzində 409, əlillərin bərpa mərkəzində 356 nəfər sağlamlıq imkanları məhdud şəxsə tibbi xidmət göstərilib. Həmçinin sağlamlıq imkanları məhdud 607 şəxsə sanatoriya və pansionatlara göndəriş verilib, 381 nəfər texniki reabilitasiya və digər köməkçi vasitələr ilə təmin edilib, 200 nəfərə isə protez, ortopedik xidmət göstərilib. Naxçıvan əlillərin bərpa mərkəzində funksional müayinə otaqları, fizioterapevtik müalicə kabinələri, müalicəvi idman, trenajör zalları fəaliyyət göstərir. Mərkəz Yaponiya və Almaniya istehsalı olan müasir tibbi avadanlıqlarla təchiz olunub. Burada Muxtar Respublika ərazisində yaşayan əlillər pulsuz bərpa müalicəsi qəbul edirlər. Burada əsasən fizioterapevtik müalicə metodlarından istifadə olunur. Müalicə elektriklə, işıqla, infraqırmızı və ultrabənövşəyi lampalarla, masajla, parafin vannası ilə aparılır. Bərpa mərkəzinə müraciət edən vətəndaşlar əsasən sağlam imkanlar məhdud şəxslərdir, 18 yaşından yuxarı olmaqla, hansı ki onlar mərkəzə müraciət edərkən mərkəzdə müayinə olunaraq onlara uyğun olan, xəstəliklərə müvafiq olan prosedurlarla müalicə olunurlar. Mərkəzə müraciət edən xəstələr əsasən fizioterapiya kabinəsində ultraseslə müalicə proseduru, qısa dalğalı diatermiya prosedurundan, hot bag prosedurundan, linfedrenaj cihazından, infraqırmızı cihazından, elektrostimulyasiya cihazından istifadə edilməklə, parafin applikasiyası tətbiq etməklə, manual masaj tətbiq olunmaqla, 2018-ci ildə mərkəzdə fəaliyyətə başlamış darıdağ arsenli su müalicəsi, bundan sonra şosu palçığının müalicə prosedurları tətbiq olunur xəstələrə ki, bu da əsasən dayaq hərəkət sistemində problemi olan xəstələr, xüsusilə artritlər, artrozlar, reumatoloji xəstəliklər, yuxarı və aşağı ətrafında sinir sisteminə əlaqəli olan mərkəzi və periferik ifliclər və parezlər, uşaqlıqdan əziyyət çəkən, uşaq serebral iflicindən əziyyət çəkən sağlam imkanı məhdud şəxslərə bu müalicələr tətbiq olunmaqla onların müalicəsində, səhhətində müəyyən irəliləyişlər əldə olunur. Hansı ki, bunun nəticəsi olaraq da, yəni bizə əlil arabasına müraciət edən vətəndaşların bir qismi artıq çəliklə, dirsək altı vasitədən istifadə edərək hərəkət edirlər. Bir qismi dörd ayaqlı dayaq vasitəsindən istifadə edərək hərəkət edirlər. Hətta bəziləri var ki, arabadan tam sərbəst durub özləri heç bir kənar vasitə olmadan, kənar şəxsin qulluğu olmadan hərəkətlərini təmin edə bilirlər. Mərkəzdə müalicə üçün tibbin ən son avadanlıqları ilə təchiz olunmuş müxtəlif müalicə və müayinə kabinələri fəaliyyət göstərir. Burada manual masaj, fizioterapiya və digər müalicələr tətbiq olunur. Vətəndaşlara asudə vaxtlarını səmərəli istifadə etmək üçün onlara hər tərəfli şərait yaradılmışdır. Belə ki, onlar müalicədən kənar müddət vaxtlarında, əgər stasionar müalicə qəbul edirlərsə, mərkəzdə məsələn şahmat oyunları oynaya bilirlər, televiziyaya baxa bilirlər, kitab oxuya bilirlər. Bundan sonra onların tam rasional qidalanmasını təmin etmək üçün gün ərzində 3 dəfə təhriz tərkibli qida ilə təmin olunurlar. Mərkəzimizə hər il ehtiyacımız olan, tələb olunan, yeni müalicə standartlarına uyğun olunan yeni avadanlıqlar alınıb verilir. Bu da bizim sağlam imkanlı məhdud şəxslərin nəinki xarici ölkələrə,
və Azərbaycan digər bölgələrinə gedib müalicə almalarına heç bir ehtiyac yoxdur artıq. Hansı ki, əvvəllər onlar müalicə almaq üçün xarici ölkələrə və yaxud da ki, Azərbaycanın Bakıya və s. müraciət edirlər. Hal-hazırda onların tam rahat olaraq bizim mərkəzə müraciət edərək sağlam şəkildə, əhval ruhiyyələri yüksək şəkildə müalicələri tam təmin olunur. Ümumiyyətlə, ötən müddət ərzində Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin tapşırığına əsasən Naxçıvan şəhərindəki əlillərin bərpa mərkəzinə və uşaq bərpa mərkəzinə də yeni tibbi avadanlıqlar alınıb, mərkəzdə şor su palçığı ilə darıdağ arsenli suyunun tətbiqi üçün yeni müalicə otaqları da yaradılıb. Müvafiq kateqoriyadan olan uşaqların asudə vaxtlarının səmərəli təşkili üçün ərazidə əyləncəli oyun sahəsi istifadəyə verilib. Məhdud fiziki imkanların ən çox cəlb olunduğu otaqlardan biri də fizioterapiya otağı. Otaq qısa dalğalı diotermiya, mikrodalğa, infraqırmızı şüa ilə müalicə aparatı, elektrostimulyasiya cihazı ilə təchiz olunub. 3 ildir xarici görmüşəm, 3 ildir bura gəlirəm. Ancaq indiki gəldiyim müddətdə bu neçə gündən çox fərq eləyib, çox yaxşı qullanırlar, yaxşı müalicə var. Masaj eləyirlər, təbirin tərəfin eləyirlər, toka verirlər. Çox gözəldir, vanna var, hər cürə şəraiti var xəstə üçün. Muxtar Respublikada məhdud fiziki imkanlı şəxslərin məşğulluğunun təmin edilməsi də diqqət mərkəzində saxlanılır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş, 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrası məhdud fiziki imkanlı şəxslərin sosial müdafiəsinin güclənməsinə əsaslı zəmin yaradır. Ötən müddət ərzində onlarla sağlamlıq imkanları məhdud vətəndaş müvafiq işlə təmin olunur. Thank you.